Diabet nədir və ondan necə qorunmaq olar? Diabet ağır xəstəlikdir. Hər il diabetdən 1 milyondan çox adam ölür və bu xəstəliyə hamı tutula bilər. Bu xəstəlik bədənin qandakı şəkərin hamısını emal edə bilmədiyi vaxt başlayır. Bu xəstəlik miqyası artan problemlərə aid edilir. Təxminlərə görə bugün dünyada 422 milyon insan diabetlə yaşayır. Bu isə son 40 il ərzində dünyada diabet xəstələrinin sayının 4 dəfə artdığını göstərir. Əziz dinləyicilər, bu videoda mən sizlərə şəkərli diabet haqqında məlumat verəcəm. Lakin videoya keçməmişdən qabaq sizdən xahişim bundan ibarətdir ki, sağlamlıq üçün faydalı məlumat verdiyim bu cür videolardan xəbərdar olmaq üçün videonu bəyənməyi və kanala abunə olub bildirişləri aktiv etməyi unutmayın. Risklərə baxmayaraq diabeti olan xəstələrin təxminən yarısı bundan xəbərsizdir. Lakin həyat tərzini dəyişməklə bir çox hallarda xəstəliyin qarşısını almaq olar. Yaxşı, bəs diabetə gətirib çıxaran səbəb nədir? Bədənimiz yediyimiz karbohidratları şəkərə parçalayır. Mədə-altı vəzdə əmələ gələn insulin adlı hormon bədən hüceyrələrinə həmin şəkəri enerjiyə çevirmək göstərişi verir. Diabetin yaranmasına isə insulinin hasil olunmaması və ya hormonun funksiyasını yerinə yetirməməsi səbəb olur. Nəticədə qanda şəkərin miqdarı artır. Diabetin hansı tipləri var? Diabetin bir neçə tipi var. Birinci tip diabetdə mədə-altı vəzdə insulinin hasil olunması kəsilir və nəticədə qanda qlukozanın səviyyəsi artır. Alimlər bunun dəqiq səbəbini bilmirlər, lakin hesab edirlər ki, bunun əsasında genetika və ya mədə-altı vəzdə insulin hasil edən hüceyrələri zədələyən viruslu infeksiya dura bilər. Diabet xəstələrinin təxminən 10%-də birinci tip diabetdir. İkinci tip diabetdə mədə-altı vəz insulinin hasil olunmasını tam dayandırmır. Ya kifayət qədər insulin hasil etmir, ya da hormonun effektiv işləməsinə nəsə mane olur. Buna adətən orta yaşlı və yaşlı insanlarda rast gəlinir. Lakin ikinci tip diabet bəzən artıq çəkisi olan və ya az hərəkət edən gənclərdə də müşahidə olunur. Bəzi xalqlar bu xəstəliyə xüsusi meyillidirlər. Xüsusən Cənubi Asiya xalqlarının nümayəndələri. Diabet bəzən hamilə qadınlarda da olur. Bu cür diabetə hamiləlik diabeti deyilir. Hamilə qadının bədəni qadının özü və bətnindəki uşaq üçün kifayət qədər insulin hasil edə bilmir. Müxtəlif tədqiqatlara görə hamilə qadınların 6-16%-də hamiləlik diabeti yarana bilər. Həmin qrupa aid qadınlar qandakı şəkərin miqdarına nəzarət etməli, pəhriz, fiziki aktivlik və ya insulin iynələri ilə onu normada saxlamalıdır ki, onlarda ikinci tip diabetin əmələ gəlməsinin qarşısını ala bilsinlər. Diabetin əlamətləri hansılardır? Ən geniş yayılmış diabet əlamətləri bunlardır. Birinci, mütəmadi susuzluq hissi. İkinci, sidyə normadan çox çıxmaq, xüsusilə gecələr. Üçüncü, artmış yorğunluq hissi. Dördüncü, çəkinin səbəbsiz itirilməsi. Beşinci, kandidoz. Altıncı, görmə qabiliyyətinin zəifləməsi. 7-ci, gec sağalan kəsik yaralar. Britaniya Səhiyyə Sisteminin bildirdiyinə görə, birinci tip diabetin əlamətləri insanlarda özünü getdikcə daha gənc yaşlarda göstərməyə başlayır. İkinci tip diabet riskinə isə yaşı 40-dan yuxarı olan insanlar daha çox məruz qalırlar. Bəs yaxşı, diabet qarşısı alınandırmı? Diabet genetik faktorlardan və ətraf mühit faktorlarından asılıdır. Lakin sağlam pəhriz saxlamaqla və aktiv həyat tərzi sayəsində qanda şəkərin səviyyəsini nəzarət etmək mümkündür. Emal olunmuş şirin ərzaq məhsulları, şirinləşdirilmiş içkilər, ağ çörək və makaronlardan imtina etmək bu istiqamətdə atılmış ilk addım ola bilər. Sağlam pəhrizə meyvə tərəvəz, lobya, taxıl, təmiz bitki yağı, qoz fındıq, omega-3 yağı ilə zəngin balıq kimi məhsullardan təşkil edilə bilər. Vacibdir ki, yemək müəyyən fasilələri gözləməklə qəbul edilsin. Acılıq hissi gəlməyəndə isə yemək yeyilməsin. Fiziki aktivlik də qanda şəkərin səviyyəsinin azalmasına kömək edir. Arıqlamağa çalışanda isə bunu yavaş-yavaş etmək lazımdır. Misal üçün, həftədə yarım və ya 1 kiloqram arıqlamaq olar. Siqaret çəkməmək,
və ürək-damar xəstəlikləri riski yarada bilən qandakı xolesterolun da səviyyəsini nəzarət etmək də vacib məsələdir. Gəlin görək diabetin hansı fəsadları ola bilər. Qanda şəkərin yüksək səviyyəsi qan damarlarını ciddi surətdə zədələyə bilər. Bədəndə yaxşı dövran etməyən qan bədənin bəzi hissələrinə gedib çatmaya bilər. Bu isə sinirlərin zədələnməsinə və ağrının hiss olunmamasına gətirib çıxara bilər. Diabetin fəsadları ürək tutmaya, insulta, korluğa, böyrəklərin sıradan çıxmasına və hətta ayaqların amputasiyasına gətirib çıxara bilər. Odur ki, özünüzə yaxşı baxın ki, daim sağlam qalasınız.